Selam veririm size. Bu barnaməyə baxanlara və mənim səsimi eşidənlərə. Mən Məhəmməd Şükuyam, həmkarı Mutava Fərmanda, Sədəf və Kürüşniyan həmkarlığından bugünkü barnaməni təhiyyə və sizə ira veririm. Bu barnama bugünləri çarşəmbə 13.1401-də pəxş olaraq bugünün barnamasıdır. Bu barnamada da yine her günler kimi bakacak bu iki etirazlar haraya geçipti. Barnamamızın da unvanı budur ki, 19 gün etisaf ve etirazlar ki memlekette vardı geçti. Evvel icazə verin ki, bir seri filmlere baxaq. Dünənləri, yəni Seşənbə 12 Mehri'də tamamı böyük danışqalar məmləkətdə etisabda edilər. Bu etisabın bir yəni əsli xassəsi Cumhuri İslamını məhkum eləmək və etiraz büyük ki, Cumhuri İslamı o cinayətə ki, əlvurdu danışqalı şərifdə ki, hamı izcərəyəndə vardır. Bunun etirazına göre Fərahan vermişler danışırlar. Təqribən 40-45 tane danışqalar da etisab, etiraz, idam vardı. Azərbaycan ve Ustanay Şumada Qərbi Kiçvədərə bu etirazlar vardı. Danışqa olun Pezeşki, Zəncan, Təbriz ve Urumiyyədə. İcazə verin bu filmlere bakaq, qayıdaq necə növdə bu vardı danışaq. Bizden hamra olun. Filmlərdə gördünüz ki, Təbrizdə, Zəncanda və Urmiyədə danışqalarda nə xəbərdir? İcazə verin, əvvəldə bir tozif verim Təbrizin moradında. Danışqahı Dəndan Pizişki və Danışqahı Urmu Pizişki Təbriz 9 mehrimatdan etisab əlvurublar. Bunlar etisabdadırlar. Bir-bir Dəndan Danışqahı, Dəndan Pizişki Təbriz və bunlar bir xasları buyuruyor ta o zaman əcək. O danışçılar ki, dəstgir olublar, azad olmayıblar, mənzul. O danışçılar ki, 25-26 şəhrivərdə ki, etirazlar vardı o zaman ki, Məhsanı Cumhuriyyət İslamı öldürdü. Bunlar etiraz elədilər, danışçılar deyəmiş ki, Tehran 30 nəfərlərə tutuldular. Bunun hesab rabitəsindədir ki, etisab var. Və hal etisab Təbrizdə danışqa olubun pezişki və danışqədəyidən dan pezişkiyə bir həftə etsin. Zəncanda da o cür 4-cü gündə, 5-ci gündə ki, etirazlar vardı, Urmiyədə o cür. Məsələ ki, buradan mühim vardır. Bu da təzə doğrada ki, var. Bu etirazlar ki, etisablar ki, danışqalarda vardır. Və dünənləri və irəli günləri məhsillərin etisabları, məhsillər ki, sıxdılar xiyabanlara, mədəsələrdə hicab götdülər, danışçılar etirazlarına bir-iki dənə mühim nüqtəni görsətdi. Biri buyur ki, bir mühimtərin məsələ bu edə ki, danışqalara qayıdır. Tamamı dünya, tamamı məmləkət bir ki, danışqaha şərif təhd Danışqa şərəf, fəqat danışqa şərəf deyil. Cumhuriyyət İslamının vəhşi canavarları gezer, həmlə eləyirlər danışçıları, danışqata mühasilə tutarlar, vurarlar, qazışqa var, vurarlar. Bir mucu həmvəstəgi oldu. Fərahani ki, o gecədəki danışqa şərəfin qabağında dərcilik var danışqanın içində və mərdim gəlmişlər, himayət edirlər, danışqanın qabağında qalmırdı. Orada Fərahan verirdi, cəmaat tamamı danışqalar etsa biləsin. Danışqa və himayət eləsində danışqa şəhərindən danışçıları ki, orada vardır və bu cavab aldı. Cavabı bunun buyuruyor ki, 40-50 dənə danışqaqda və bir-bir dünənlərə ki, Səşənbə 12 imirədi, böyüklərin etisablar, böyüklərin etirazlar oldu və nə fəqət bu danışqaqda qalmadı, eşiyədə çıxdırlar.
Necef Abad'ın filmlerini gördüm. Zenzan'ın filmlerini indi gördüm. Tehran'ı gördüm. Allame-i Tabatabani, Ermi Şirazi. Bunların hamısı bunu gösterir ki, danışçılar, etirazat da danışçıyı, merdimin ümmeti bunlardan bağışlayan ve ayrı danışkanların gelmek ve bu mübarizaya geçmek de bir tane büyüklerin muvaffaqiyyatı. Ve bu dakikadan uzaktır ki, büyük nere istedir. Cumhuriyet İslamı hükümeti serkıpçı. Səy edir, təlaş edir, müxtəlif qrupları bir-birdən ayrılar. Bəli, danışçı, müəllim, mühəssir, pərəstar, hamısı bir-birinin yanında qalırlar bu yerdə ilə nə tərsi, nə tərsi, mahəmi, bahəməsi. Qoxmayın, qoxmayın, biz hamımız birik. Və bu, bunu göstərir ki, etirazda o xizik ki, indi İranda vardı, məmləkətdə vardı, bir mərhələdə o yerəsən ki, sazıman yabısına qayıdır, qabağa gəlibdir. İcazə verin, baxaq o şuarları ki, Danışqa Ulum Fiziki Zəncanda verdilər. Siz də filmlərdə görürsünüz. Bəxərə etiraz, indi bu surətdə etirazdır ki, tamami uzatları ki, hükumətə təqəddüsü var idi. Müqəddəsdir, bu etirazlar bulan, hamısını qoydu qıçının altına. Xanımlar hecab yardırlar. Hecab götürdüler, xiyabanda hecab oturdular, məsirlər çıxdılar, danışçılar budur. Ələn danışçıları Zəncanda deyirlər, etisab, etisab. Ya Təbrizə deyil, Təbrizə deyirlər, Əz Kurdistan ta Təbriz, fəqr və fəsadı Təbriz. Bunların hamısının mənası vardır. Bunlar fəqət bir dənə söz deyil, quya məsələn, 4 dənə Ruşənfik danışçının ağzından çıxıbdı. Xeyr, huzur deyil. Bu bir dənə vaqiyyət ictimaidir. Bunu bizzatdır ki, o cəmiyyədə göstərir. Təbrizdə, Ərdəbildə, Urmiyədə, bir-bircə o məntəqədə, çün həssasdır bu məsələ, təkid edir, göstərir ki, danışçılar, mərdum, müəllim, pərəstar, tamamı o insanları ki, azadlığa, azad olmağa, bərabərliyə mübarizə edirlər. Bu günlərdə ələlə qoyurlar. Və bu ələlə qoymaq qudrət gətirir. Bu ələlə qoymaq münasibətdir ki, Cümhuri İslamı yüzlər nəfər yürüyü sərtibkər 3 gün bundan qabaq töhdü danışqaya təbrizə ki, danışçıları vura tutana muvaffaq olmadı. Ya məsələn danışqaya şərifin mübarizəsini, ya o təlaşı ki, Urmiyədə səy elədilər danışçılarla, Kürdünlə Türkün arasında ixtilaf salarlar. Muvaffaq olmadılar. Filmlərdə də gördünüz. Hamısı ələlə veriblər. İstilədiyi danış, Şərif zindədir. Şərif vardır. Şərif gərək danışçıları azadırlar. Bunların mühüm payamları vardır. Bəlkə o məntəqədə ki, bu cümbüşü etirazı, xizişi sərasəri ki, vardır. Nəhayətən bu dərəcə agahlığa və şuur ictimai yetişib ki, bu mübarizə vəsihdir, güclərdədir. Hamı məmləkədə, tamamı bu şərətdən hamı gərək əl-ələ verirlər və bu mübarizənin hesab qabıq apararlar. Munta icazə verin, burada baxaq tıbx məmul mühümdür bu doğrada ki, ələn siz özünüz etiraflarda varsınız, etirazlarda varsınız, hətmən də bunu təqib edirsiniz ki, Cumhuri İslamının vəziyyətini hazırlayın. 3 həftədir etirazdan getirir, 3 gün bundan qabaq Xameneyini gətirilən mətəsək kimin orada oturdular, başladı Xuzəbalat deməqə. Bu, bunu göstərir. Xameneyinin sözləri bərxilafı büyük, həmbəşə asırıq, kəsərək, vururuq. Bir Amerikanın işidir. Munta bu zaddır ki, həmbəşə Cumhuriyyə İslamı iddia edir. Onlar ki, etiraz edirlər, mərdim ki, etiraz edirlər, bunların müntəsəb edir, əvamili biqanəyə. Bəli, bu tənə Xameneyinin sözü nə idi? Xameneyinin əsli sözü öz səfinə idi. Öz səfinə ki, qorxublar. Niriyə intizamiyə idi. Fəsizə idi. Sipah pasaranır. Vizərət etdirər ki, tamamı qudrət sərqub üçün Cumhuri İslamı amadəli et meydan edilir, Xameneyə ebraz rızayət eləmədi. Bu, bunu görsənir ki, etiraz, mərdimin etirazı, qudrəti o qədər çoxdur, Xameneyə rəsmən etiraf edir ki, kiyan-ı nizam dər xətərəsdir. Bunlar gələlə deyir, bugün hecabı yandırırlar, sabah lüt dolanacaqlar. Kəsif təbliğatlar edirlər arvatların bevicə əleyhinə. Bəli, bunların hamısı bunu göstərir ki, bu cümbüşü etirazı nə dərəcə agahlığa yetişib və necə qudrəti var ki, hükumət vəhşinin məcbur olur rəhbəri öz səfinə deyə amadə olun, ha, vurun, asın, kəsin, tutun zindanı. Ya Ece'yə desin ki, bəli, bərxod edəcək bilərə, behtiham bu büyük ki, əmval umumiyyə sədmə bu, qələt ediblər. Əmval umumi deyil, əmval bir hükumət sərqüb çərdir. Baylar bir baylar ki, pul verirlər pastalara, cinayətkarlara, teröristlərə himayət eləməyə. Hansı əmvalı umumunu otlayıblar? Danışqahı otlayıblar, hecabı otlayıblar. Sembolu bərbəriyyəti vəhşi gəliyə Cumhur İslamını. Hozahayı elmiyəni otlayıblar. Və bu mərdumun haqqıdır. Bu mərdum bizardırlar. Məzhəbdən, İslamdan, din İslamdan, Cumhuri İslamdan bu kulli bərbəriyyəti vəhşi gəlir. Və bu qudrəti bu mərdumu görsədir. Və nə fəqət qudrəti bu üçüdür xiyabandadır.
gündə dərcirdi, hər gün etirazları, bəlkə ictimaən bir dənə böyüklərin şans, böyüklərin muğayyətdir ki, bir, arvadlar qabaqdadır, iki, inqilab kamilən etirazlar zəmənədir və bu bir dənə mühəmtərin ittifadır ki, İranda düşür və bu fəqət İranda qalmayacaq. Tamamı dünya bu etirazların qabağında buğulu farsi sənə təzim furudalı, baş əydir, dedilər yaşasın o arvadlar ki, bir nərə xiyabandadır və bunu zərb edər eləyəcən məntəqəyi xavərmiyanəyə. Nəxşi ki, arvadlar əleyhi İslami siyasi, əleyhi Cumhuriyyət İslamində İranda oynayırlar xiyabanlarda, bunun təsiratı tamamı məntəqədə olacaqdır. Bu etirazlar iləməsi vardı, siz də özünüz etirazlar zətmən varsınız, şirkət edirsiniz, görürsünüz ki, nəmələdir. Munta bir yerə də vakılış işarə ilə bu əvamül hükumət, muzduran hükuməti ki, ustana, məsəl Təbrizdə nəmən edirlər. Paslar Abbas Qulizadə fərmandəyə sifaha aşura o sözləri ki, Xamenei deyib onları teşkilərlər. Əli Cəfəri fərmandarı Təbriz deyibdir, onları ki, əmbal umumunu utduyublar və hesab edirlər. Bunu görsənir ki, biləxərə Cumhuri İslamı hər yerdə bir söz deyir. Yəni, sərkub eləmək, tutmaq, təhdid eləmək. Bu da əsən nə əcibdir, nə bizatdır. Munta neçə nöqtə burdan mühümdir. Bebircə o məntəqədə ustanhaya şümalı qərbi kişilərdə bedəlil yubların yoxunduğu Kürdistana və bu ülke Cumhuriyyə İslamı vəsiyən və bir şərmanə təbliğ edir və istəyir bu etirazlara ittiham əmniyyəti vura deyə bir hesab deyir, terörist ilə bunlar, teröristlər cəhətlərləri var. Bu tuğutənin qabağında cəhətlərlərini. İndiyəcən mərdum müvaffaq olublar bu Cumhuriyyət İslamının, bu siyasətin xunsa eləyələr. Və bu özü bir pişrəftdir, bunu ta kafi dəyilir. Gərək bundan qabağa gərək. Gərək tamamı insanları, hər dinlə danışırlar, hər etiqatları vardırlar. Cumhuriyyət İslamının qabağında bir tənə vahid həmməsdə və müttəhət qərar tapılar və etirazlarına idamı verirlər. Mən bilmirəm, bizim nə qədər vaxtımız vardır, əgər mənə işarə eləsələr. Okey, və bu ümidlən ki, bu etirazlar idamı olur və axırın nöqtə oraya ki, bu etirazlara qayıdır, himayət ayı ki, tamamı dünyada hesab bu etirazlar var. Himayətlər idaməsi vardır. Tamamı dünyanın indi İrandan bir ayrı təsviri var. İrandan fəqət təsviri mallar və pastlar asır və kəsir biçir deyil. İranda arvadların təsviri rüznamələrdə, televizyonlarda göstərilir ki, hicab yandırırlar. Ki, qavanini İslamiyə yox deyirlər. Ki, mədrəsəyə bir hicab gedirlər. Ki, film tuturlar, tamamı dünyaya göstərilər ki, biz məhəssirlər də danışırlar kimi tamamı axşamlar ki, əleyhi qavanini şəriyi, əleyhi Cumhuriyyət İslami və əleyhi o vəziyyətdir ki, İranda vardır. Və bu böyüklərin himayətlərdir ki, heç doğru bu dövrədəki şahadır, heç doğru da yoxdur. Və bu özü ruhiyyə verir o mərdimi ki, xiyabanlar dağılır. Ümidvaram bu etirazlar idaməsi ola, qüstəriş tapı və nəhayətən müncər ola buna ki, böyük etisablar, sərarı etisablar, sərasəri etisablar ola və Cumhuriyyət İslamını yerə çıxanlar. Bu qismətə bənləməmizi burada qutarırıq. İcazə, burada bir dənə ayrı xəbər vardı, onu da lazımdır ki, hətmən bilə izə irayə verəm. Bu iki mütəəssifənə çarşəmbə gecəsi, hətmən mənə işləyirlə ki, vaxtımız var, okey. Çarşəmbə gecəsi saat 2:30 gecədə zilzilə gəlibdir Ustana Azərbaycanı qərbədə. Məntəqi Xoy və Salmasda təqribən dedir ki, böyüklüğü pəncirişdirdi və o axırın qızarışları ki, müntəşir oldu. Bu mürüddə mütəəssifənə 500 kurdi nəfər yaralanıbdır və yüzlər ev xarab olubdur. Hətmən siz də bu xəbər bəhələ mütəəssif künəndədir. Mən daha mühəm burdara ki, bir zilzilə bəlayı ittifaqı təbii düşür. Və də Cumhuri İslamı həm məşəşi kimin səy eləcək kömək eləməyə, səy eləcək mərdimi biçdirəyə, səy eləcək deyək ki, biləxərə bir çətindir və tocihatın. Ona görə mühəmdir. Bu vəziyyətdə tamam uzad mərdimi ki, o məntiqədə vardır. Onlara ki, zilzilələyə bu ittifak üçün kömək yetirələr və xəbərlərin dünyaya müntəşirələr və imkanatı ki, lazımdır. Cumhuri İslamıdan heç intizarı kömək zəd yoxdur. Dən nəticə bu da xəbər mühümdür. Hərçən təəssüf qınandadır, vəli bəhal ümidvaram tələfat insanı orada az olur. Bəli, bizim bərnəməmiz burada vəxtə qutalır. Mən Məhəmməd Şükür, həmkarım Sədəf Kürüşünə otaq fərmanda sizin hamı yüzünə xuda hafızlıq edirik. Sağ olasınız, ta gələn bərnəmə için. Kurdistan'da tabi, Kurdistan'da tabi, Kurdistan'da tabi, Kurdistan'da tabi, Kurdistan'da tabi.